Salam əz dostlar, hər vaxtınız xeyir. Hər birinizi salamlayıram. Əz dostlar, bu gün sizin istəyiniz üzərinə politologiya ixtisası haqqında danışacağam. İlk olaraq özümün bu ixtisasa gəlməyim, oxumağım, təhsilim və daha sonra isə indiki vəziyyətim haqqında məlumat verəcəyəm. Və həmçinin bunlardan yanaşı sizlərə politologiya ixtisası oxuyarkən və oxuduqdan sonra nələr etməyiniz lazımdır deyə suallara cavablar verməyə çalışacağam. Elə isə başlayaq. Əziz dostlar, əvvəla özüm haqqında qısa məlumat verim. Mən Yadigar Nağıyev, 1997-ci ildə Azərbaycanın Bakı şəhərində anadan olmuşam. İlk təhsili, yəni qısa məlumat versəm, 167 saylı orta məktəb, daha sonra lise, daha sonra ilk e, bakalavr təhsilimi Qərbi Qaspı Universitetində almışam. Qərbi Qasp b universitetimdə mən siyasiyyətşünaslıq ixtisası üzrə təhsil alırdım. Bizim fakültənin adı Politologiya və Beynəlxalq Münasibətlər idi. Daha sonradan təəssüf etmirəmsə dəyişdi bu. Bu 4 il ərzində siyasiyyətşünaslıq ixtisası üzrə müxtəlif dərslər aldım. Bura humanitar və bəzi dəqiq elmlər də daxil idi. İlk olaraq 1-ci kursda mən humanitar fənlərdən dərslər aldım, hansı ki, bunların çoxunu mən məktəbdə keçmişdim. Mənim üçün təkrar oldu. Fondamentimi formalaşdırdı. Tarix haqqında məlumatım oldu, coğrafiya haqqında məlumatım oldu. E, Politologiyanı özü haqqında məlumatım oldu. Daha sonra isə 2-ci kursdan etibarən iqtisadiyyat, sosiologiya, daha sonra psixologiya, yəni fərqli-fərqli sahələrdə, hətta beynəlxalq münasibətlərin özünü belə politologiyada keçdim və çox yaxşı yiyələndiyimi düşünürəm. Daha sonra magistratura təhsilim üçün Türkiyəni seçdim. Əslində Türkiyədən əvvəl mən Almaniyanı seçmişdim. Fəqət Almaniyada ingilis dili ilə yanaşı ə, alman dilində istədikləri üçün normal olaraq ə, gedə bilmədim və Türkiyədə təhsil almaq məcburiyyətində qaldım. Hal-hazırda Türkiyədə təhsil alıram. Universitetim belə desək, Bandırma 17 Eylül Universitetidir. Magistraturada son pillədeyim və indi hal-hazırda doktorantura yazılışıram. Ə, qısaca məlumat bu qədər. Ə, bachelor müddətində mən sizin kimi, bəziləriniz kimi düşünüb hesab eliyirdim ki, politologiya sadəcə siyasətlə əlaqəli bir ixtisasdır və bu ixtisas çərçivəsində mən sadəcə siyasi prosesləri analiz eləyəcəm və ya şərh verəcəm və ya ə, prosesin içində iştirak eləyəcəm amma bir müddətdən sonra anlayırsan ki, bu belə deyil. Politologiya ixtisası çünki özü özlüyündə müxtəlif fənlərin birləşməyindən, yəni multidisipliner bir ə, quruluş olaraq digər fənlərlə bir yerdə çalışır. Əvvəllər də bu barədə məlumat vermişdim, gəlsiniz dostlar. Məs tarixi bilmədən siyasətdə qərar ala bilmərik. İqtisadiyyatı bilmədən siyasətə qərar ala bilmərik. Çünki siyasət özü özlüyündə Bizə verilən məlumatların analiz olunub qərarın verilməsi və ya şərhin verilməsidir. Hansı ki, mən coğrafiyanı bilmədən, mən tarixi bilmədən, mən ədəbiyyatı bilmədən ə, siyasi haqqında, siyasi fikir bildirə bilmərəm və qərar verə bilmərəm. Bunun üçün mənim iqtisadiyyata və digər qəsad aldığım ixtisaslara, belə deyək, mənim ə, bilməyim, yəni heç olmasa da ümumi olaraq mənanadan anlamağım lazımdır. Mən əgər sosiologiyadakı Emil Durkheimı bilmirəmsə Mən əgər Freudu psixologiyadakı Freudu bilmirəmsə, mən bir ölkənin cəmiyyəti haqqında necə şərh verə bilərəm və e, ya o cəmiyyətin tarixini bilmirəmsə. Buna görə də əziz dostlar, politologiya ixtisası digər ixtisaslarla əlaqəlidir, bir yerdə çalışır və onsuz da özü yeni bir ixtisasdır. Ona görə də politologiya ixtisasını yələnmək üçün digər ixtisasları da yaxşı öyrənməyimiz vacibdir xüsusilə də sosial, e, belə desək, humanitar fənləri bilməyimiz lazımdır. Hətta iqtisadiyyatı belə bilməyimiz lazımdır ki, biz bilək bu cəmiyyət inkişaf etmişdir, inkişaf etməkdə olandır və ya 3-cü dünya dövlətidir və ya digər proseslər. Ona görə də bizim digər ixtisasları öyrənməyimiz birinci olaraq şərtdir. Daha sonra bizim xarici dil bilməyimiz çox-çox şərtdir. Çünki, eee, bakalavr dövründə çox e, tədqiqat eləyə bilmirik. Referatlar yazırıq və ya universiteti bitirərkən bir sərbəst iş yazırıq, böyük e, və düşünürük ki, bitdi. Xeyr, bu bitmir. Magistraturada əmin olun ki, hər dərsiniz e, məsbələ referatların 10 referatdı belə desək. E, yəni bir elmi iş yazmalısınız, geniş ki və heç bir kopya olmadan, eee, bir yazmalısınız ki, magistraturanı davam etdirib bitirə biləsiniz. Həmçinin burada bizim xarici dil bilməyimiz çox vacibdir. Ona görə çox vacibdir ki, biz sahəmizə uyğun olaraq müəyyən regionlar üzrə ixtisaslaşacağıqsa, o sahələrdə olan həm elmi mənbələri, həm e, o dövlətin xəbərlərini diqqətlə izləməliyik. Əks təqdirdə biz öz fikirlərimizlə və ya öz dilimizdə yazılan mənbələrlə, fikirlərlə, xəbərlərlə o cəmiyyəti yanlış ə qavraya bilərik, yanlış analiz eləyə bilərik və bu da bizi birbaşa, yəni biabr eləyər və ya qeyri-təbii, qeyri-ciddi göstədir. Ona görə də dərs dostlar, ingilis dilində, rus dilində, xüsusilə də əgər Azərbaycanda təhsil alırsınızsa, rus dilini bilməyiniz çox vacibdir. Ona görə vacibdir ki, çünki biz Müstəqil Dövlətlər Birliyinin, belə deyək, üzvüyük. Həmçinin Passevet dövləti, həmçinin Rusiya coğrafiyası ilə Avrasiya coğrafiyası ilə çox yaxınlığımız var. İstər istəməz alış-satış və digər proseslər birbaşa o üzrə olduğu üçün bizə rus dili çox vacibdir. Həmçinin ingilis dili də dünya ilə inteqrasiya olmaq, elmi ədəbiyyatlar oxumaq üçün bizə vacibdir. Düşünməyin ki, məsələn, türk dilini öyrəndim, hə türk mənbələrinə oxuyacağam. İnanın ki, yeterli deyil ə bunu magistratura doktorantura gəldikdə anlayacaqsınız. Mən belə, yəni sizinkimə əvvəl düşünürdüm və hesab edirdim ki, türk mənbələri, Azərbaycan mənbələrini oxuyaraq kifayətlənə bilərəm, amma gördüm ki, xeyr. O mənbələr özləri belə xaricdən, ruslardan, ingislərdən XX dövlətlərinin mənbələrindən tərcümə eləyirlər və ya onu öz dövlətlərinə modelləyirlər ona görə dəsiz dostlar dil bilməyiniz və digər ixtisaslarla əlaqə qurmağınız sizin üçün çox vacibdir. Mən özüm hal-hazırda belə desək universitet təhsilimlə yaraşı politeolojiya, indi isə beynəlxalq münasibətləri təhsil alıram. Mən özüm məlumatı əvvəldə verəcəydim, unutdum. Mən özüm belə deyək, müəyyən sahələr üzrə, xası ki, Cənubi Qafqaz regionu üzrə Azərbaycan, Gürcüstan, İran Rusiya, Türkiyə, Ermənistan münasibətlərini analiz etməyə çalışıram. Müxtəlif elmi məqalələr yazmışam, yəni öz sahəmdən bağlı. E, yəni bir marağı olanlar, yəni bir sual vermək istəyəndə olsa, şəxsidən, yəni burdan e, yaza da bilərlər. Mailimi də yəni ora qeyd eləmişəm. Oradan da yaza bilərsiniz. Yəni sizə də dəstək olmağa hazıram. E, həmçinin bir də son bunu qeyd eləmək istəyirəm ki, əziz dostlar, e, siz hər şey bilə bilmərsiz və ya sahədə və müəyyən regionda qalmağınızı sizə tövsiyə eləyirəm. Yəni təhlükəsizlik çalışacaqsınızsınız əgər bir region seçin. Məsələn, Cənubi Qafqaz regionu və ya Avropa Birliyi və ya Antarktika məsəl üçün deyirəm. Və ya Abş, yəni Amerika qitəsi, daha sonra Avrasiya, yaxın şərq, uzaq şərq, yəni Afrika. Bunları hamısının müəyyən eləməlisiniz ki, sadəcə o ərazidə qalasınız. Çünki hər şeyi bilə bilmərsiniz. Hər şeyi bilməyiniz demək isə, deməkdir ki, bir şeydən itirəcəksiniz və bir şeyləri yaxşı bilmürsünüz. Deməli ki, hər şeydən danışırsınız. Ona görə də maksimum, eee, bir sahə seçin, bir sahə üzrə ixtisaslaşın və həmçinin əmək bazarına baxın. Görün ki, məsələn, təhlükəsizlik analisti çoxdusa, o zaman digər sahələrə yönəlin və özünüzün marağı olan sahədə olun o demək deyil, yəni qeyd eləyim, yenə də ə, hər, təhlükəsizlikdə çox analistçi var, amma siz yəni o sahədə deyil də məsələn, kimlik analizində iştirak eləmək istəyirsiniz. Yəni, öz istədiyinizə gedin, amma yenə də pragmatik olun, yenə də rasional olun, realist olun. Hər şeydən əlavə öz fikir, düşüncə, emosiyalarınızı analizlərinizə, yəni bildirməyin. Bildirdiyiniz təqdirdə onun heç bir əhəmiyyəti olmayacaq və sizi ə radd verəcəklər. Sizin təklifləriniz radd olacaq. Ona görə də maksimum əlinizdən gəldiyi qədər obyektiv olun. Hətta düşməninizlə qarşı belə obyektiv olun. Əks təqdirdə yəni sizə dəstək ala bilməyəcəksiniz. Həmçinin elmi iş olduğu üçün bir üçüncü şəxsin gözüylə baxacaqsınız. Sanki nə azərbaycanlısınız, məsəl üçün də, nə azərbaycanlısınız, nə ermənilisiniz, nə gürcüsünüz, nə rususuz. Yəni Bir başqa bir dövlət vətəndaşının gözüylə necə baxardız yaşanan hadisələrə, elə baxmağa və elə yazmağa çalışın. Yəni qeyd eləmin ki mən düşünürəm. Qeyd edin ki belə düşünülə bilər. Məsəl üçün bunlar başqa bir mövzuların belə deyə başqa sualların cavabları da əslində. Yəni mən bu gün qısa, lakonik şəkildə ixtisas haqqında qısa məlumat verməyə çalışdım. Yenə yəni, də qeyd eləyirəm, patologiya digər ixtisasların cəmidir, cəmi olaraq da digər ixtisasların belə desək ə, qərar alma prosesidir. Ola görə palitolojiya digərləri olmadan şey yaraya bilməz. Heç bir zaman. Ona görə də palitolojiyə də yanaşır digər elimləri, yiyərlərin öyrənin, bacardığınız qədər çox elmi məqalə oxuyun, hər gün kitablar oxuyun, xarici dil öyrəyin, öyrənin. Hər gün 1 saat vaxt ayırırsaz, məncə bu planlara gəlib çata bilərsiz. Belə az dostlar, növbəti belə məlumatlandırıcı xəbərlərimizdə, diskussiyalarımızda, sənədli filmlərimizdə görüşmək ümidi ilə sağ olun, sağlamat qalın.